İran parlamentinin abadlıq komissiyasının üzvü bildirib ki, projenin bu il həyata keçirilməsi nəzərdə tutulub. Bu dəmir yolunun da Azərbaycanın dəmir yolu şəbəkəsinə qoşulması planlaşdırılır. Südeyev Bədri məsul şəxslər tərəfindən Ərdəbil-Muğan dəmir yolu projesinin icrası ilə bağlı ilgili işlərin görüldüyünü bildirib. O, həmin dəmir yolu xəttinin Quzey-Güney dəhlizi çərçivəsində ən uyğun və ucuz dəmir yolu olduğunu söyləyib. Bununla yanaşı millət vəkili Muğanın bu dəmir yolu şəbəkəsinə birləşdirilməyəcəyi təqdirdə projenin səmərəliliyinin azalacağını vurğulayıb. Sözü gedən dəmir yolu xəttinin Biləsuvar və Parsabad Muğan Sərəd gömrüyünə qədər davam etdirilməsi nəzərdə tutulub. Beləliklə, bütün Ərdəbil əyaləti ölkənin dəmir yolu şəbəkəsinə qoşulacaq. Ərdəbil Astara, Nir Sarab və Ərdəbil Muğan ana yollarının tikintisi məsələsi də gündəmdədir. O, eyni halda bölgəyə yerli olmayan məhsulların təyin olunmasına toxunaraq, əyalətdə daha bacarıqlı və layiqli kadrların olduğu üçün kadr təyinatında yerli şəxslərə üstünlük verilməsinin vacibliyini deyib.